Salam uşaqlar, biz bugün sizin 6-cı sinif riyaziyyat dərsliyindən səhifə 85 və 86-dakı mənfəət ədədlərinin toplanması mövzusuna aid olan çalışma əllərini işləyəcəyik. Gəlin ilk öncə dərsin əvvəlində verilən izaha nəzər yetirək. İzahda gördüyümüz kimi bizə 2 dənə ədəd oxu verilib və söylənilir ki, ədəd oxu üzərində 3 ədədində 4 vaxt sola hərəkət edilərsə, mənfi 7 ədədə alınır. Eyni qayda ilə mənfi 39 ədədindən 6 vaxt solda mənfi 45 ədədi yerləşir. Ədəd oxunun köməyi ilə bu iki mənfi ədədin cəmini modelləşdirək. Bilək uşaqlar, mənfi ədədlərin toplanması qaydası necədir? Mənfi ədədləri toplayarkən onların modulunu toplayıb, qarşısına mənfi işarəsini yazmaq lazımdır. Gəlin ədəd oxu üzərində bunları. Baxaq, mənfi 3 ədədi verilib. Üzərinə gəlməyi 4 vaxt soldadırsa, mənfi 4 olacaq. İndi dedik ki, modulları toplayıb, qarşısına mənfi işarəsini yazmalıyıq. Modulları toplayırıq. 3 ilə mənfi 3-ün modulu 3, mənfi 4-ün modulu 4. Topladıq 7, qarşısına isə mənfi işarəsini yazırıq. Növbəti, mənfi 39, 6 vaxt solda. Mənfi 39-un üzərinə gəlməliyik mənfi 6-nə. Edir 36 ilə, 39 ilə 6-nı toplayırıq, edir 45. Qarşısına da mənfi işarəsini yazırıq, mənfi 45. Və həm həqiqətən də 39 ədədindən 6 vaxt solda mənfi 45 ədədi yerləşir. İndi tapşırıqda verilən nümunələrə baxaq. A bəndində söylənilir ki, mənfi 99 üzərinə gəlsə, mənfi 21. İzahda da dedik ki, mənfi ədədləri toplayanda onların modullarını toplayıb, qarşısında bir mənfi işarəsini qoyuruq. Modulları müsbət 99 üzərinə gəlsin, müsbət 21. Topladıqda edir 120, qarşısına da mənfi işarəsini qoyuruq, bu da edir mənfi 120. B bəndinə baxaq, B bəndində verilib mənfi 211, üzərinə gəlsin mənfi 58, üzərinə gəlsin mənfi 89, üzərinə gəlsin mənfi 42. Yenə özlərin modullarını toplayıb, qarşısında bir mənfi işarəsini qoymalı. Yəni, mənfi 211-in modulu müsbət 211, üzərinə gəlsin müsbət 58, üzərinə gəlsin müsbət 89 və üzərinə gəlsin müsbət 42. Mötərizənin için hesablayıb, qarşısında isə mənfi işarəsini qoyuruq. Mötərizənin içindir 400, qarşısında mənfi işarəsini yazırıq, yəni mənfi 400. C bəndinə baxalım. C bəndində verilir, mənfi 292, üzərinə gəlsin mənfi 139, yəni eyni qayda ilə modullarını toplayıb, qarşıda bir mənfi işarəsini saxlayırıq. Yəni, mənfi 292 modulu müsbət 292, üzərinə gəlirik müsbət 139 və qarşıda bir mənfi işarəsi qoyuruq. Mötərizənin içindir 431 və qabaqda mənfi işarəsi qalır, cavabda mənfi 431 idi. Və biz bilirik ki, uşaqlar, toplamanın yer dəyişmə və qruplaşdırma xassəsi həmçinin mənfi ədədlər çoxluğu üçün də doğrudur. Bunun biz izahını isə növbəti çalışmalarda baxacağıq. Gəlin ilk çalışmadan başlayaq. Birinci çalışma. Deyir ki, hesablayın. A bəndində verilib. Mənfi 8 üzərinə gəlsin, mənfi 3. Biz dərsin izahında dedik ki, iki mənfi ədədi toplayarkən onların modullarını toplayıb, qarşısına mənfi işarəsini qoyuruq. Yəni, mənfi işarəsini qoyaq ilk öncə, modullarını toplayaq. Mənfi 8-in modulu müsbət 8, mənfi 3-ün modulu müsbət 3, topladığı da edir 11, mənfi işarəni də qoyuruq, edir mənfi 11. Növbəti, mənfi 14 üzərinə gəlsin mənfi 13. Mənfi işarəsini qoyub, modullarını toplayıq. Edir 27, mənfisini də yazırıq, mənfi 27. Növbəti, mənfi işarəsini qoyuruq, 100-ün modulu, mənfi 100-ün modulu, daha doğrusu 100, mənfi 150-in modulu. Müsbət 150, edir 250, mənfisində yazırıq, mənfi 250. V bəndində keçir, V bəndində verilir, mənfi 12 üzərinə gəlsin, mənfi 21. Eyni şey, mənfisini qoyuruq, modullarını toplayırıq. Mənfi 12-nin modulu müsbət 12, üzərinə gəlsin, müsbət 21, o da edir, mənfi 33. Deyənə baxaq, mənfi 43 və mənfi 56 verilir. Mənfisini qoyuruq, modullarını yazırıq. Mənfi ədədin modulu müsbət verir, toplayırıq edir 99, yəni mənfi 99. Mənfi 59 və mənfi 41. Modulda müsbət çıxdı hər ikisində də, edir 100, mənfi 100. C bəndinə baxaq. C
C bəndə verilib. Mənfi 19 üzərinə gəlsin. Mənfi 801. Mənfisin yazdığı. Mənfi 19-un modulu müsbət 19. Mənfi 801-in modulu müsbət 801. Bu da edir 820. Mənfi 820. Növbəti. Mənfi 103 ilə mənfi 107. Mənfisin yazdığı. Modulunu toplayırıq 103. Modulunu toplayırıq 307. Mötərəzən neçə olur? 320 toplayanda mənfisində yazılır mənfi 320. İndi mənfi 86, mənfi 8. Yenə eyni qayda ilə mənfisini yazırıq qarşısına. Modullarını toplayırıq 86 üzərinə gəlsin 8. O da edir 94. Cavab da edir mənfi 94. Gəlin indi ikinci çalışmaya baxaq. İkinci çalışma hesablayın. Yenə bizə 4 variantdan ibarət bir çalışma verilir və mənfi edənlərin toplanması tələb olunur. Gəlin A variantından başlayaq. Rahat olsun deyə siz üçün alt-alta hesablayaq. 364. Mənfi ədədlər daha da ilk öncə gəlin belə yazaq. Mənfi ədədlər necə toplayırdı? Modulla toplayıb qarşı mənfi işarəsini yazırdı. Yəni 364 üzərinə gəlsin 78. Qarşıda mənfi işarəsi ilə. İndi isə mötərəzənin içini hesablayaq. 364 üzərinə gəlsin 78. Üzərinə gəlsin 78. 8 ilə 4 toplayırıq 12, bir yadda. 6 ilə 7, 13, o da bir yadda. 14, yenə bir yadda. 4, bir yadda. 3 daha doğrusu bir yadda 4. 442, mənfi işarəsində qoyuruq qarşı. Mənfi 442. B bəndində mənfi 6 üzərinə gəlsin, mənfi 400. Yenə eyni, mənfi işarəsində qoyuruq qarşı. Modullarını toplayırıq. Mənfi 600-ün modulu müsbət 600, mənfi 400-ün modulu müsbət 400. 600 ile 400 toplayanda edir 1000. Qarşıda yazırıq mənfi 1000. İndi C bəndinə baxaq. C bəndində verilib 100, 1000, milyon, 65, milyon, 346, 1483. Mənfisi ilə üzərinə gəlsin. Mənfi 89, milyon, 573, 1453. Həm yenə eyni qayda ilə topladıqda mənfi işarəsi qalır. Ədədlərin, modullarını toplayırıq mötərəzə daxilində. Yəni mənfi ədədi modulu edir müsbət. Üzərinə gəlsin. Digər ədədimizin də modulu müsbət verin. İndi mötərəzənin içini hesablayıq alt-alta. Üçün üzərinə 3 gəlirik. 6, 8 ilə 5 toplayırıq. 13, 1 yadda. 4 ilə 4, 8, o da 1, 9. 6 ilə 4, 6 ilə 3, 9. 4 üzərinə 7 gəlirik. 11, 1 yadda. 5 üzərinə 3 gəlirik. 8, o da 1, 9. 9 ilə 5 toplayanda 14, 1 yadda. 6 ilə 8, 14, o da 1, 15. İndi cavabımızı yazalım. Ç bəndində də həmçinin 2 mənfi ədəd verilib. Mənfi ədədlərin modullarını toplayıb qarşıya mənfi yazırıq. Yəni mənfi 100 min, milyon, 20 milyon, 9 min, 909 ədədinin modulu mənfisidir, müsbət çıxacaq moduldan. Həmçinin 87 milyon, 461 min, 191 ədədi də mənfidir, modulundan müsbət çıxır. Yenə ədədlərimizi alt-alta toplayaq. İndi ədədlərimizi alt-alta yazdıq. Toplayırıq. 9-un üzərinə 1 gələndə 10, 1 yadda. 9, o da 1, 10, yenə 1 yadda. 9 üzərinə 1 gələndə 10, 1 yadda. 11, yenə 1 yadda. 9 üzərinə 1 gələndə 10, o da 1, 11. 0-un üzərinə gələndə 6, 6, o da 1 yadda. 7, 0-un üzərinə 4 gələndə 4, 0-un üzərinə 7 gələndə 7. 8 ilə 2-ni toplayanda edir 10. Ədədimizi tapdıq. İndi yazırıq bərabərdir. Mənfi. Ədədimizi köçürək. 107 milyon 471 min 100-dür cavabımız. Mənfi ilə. Keçək növbəti çalışmaya. Üçüncü çalışma. Toplamanın qruplaşdırma xassəsindən istifadə etməklə əlverişli yolla hesablayın.
A bəndində verilib ki, mənfi 4633 üzərinə gəlsin, mənfi 3400 üzərinə gəlsin, mənfi 1367. Bizə hansını sizcə toplama əlverişli olar? Birinci ilə üçüncünün sonlarına baxsaq, görürük ki, 0-3 topladığıda 3-7 daha doğrusu 0 verir, yəni 10 verir, 0 yazır. Yəni sonluqların topladığıda 0 verdiyi üçün, yəni tam yuvarlaq ədəd alındığı üçün biz birinci və üçüncü ədədi ilk növbədə toplayaq, daha sonra isə 3400-ə toplamalıyıq. Yəni mənfi 4633 üzərinə gəlsin, mənfi 1367, daha sonra üzərinə gəlirik, mənfi 3400-ü. İki ədədi toplayanda verir bizə mənfi 600. Bərabərdir yazırıq, mənfi 600, daha doğrusu mənfi 6000, üzərinə gəlirik mənfi 3400. İki mənfi ədəd topladıqda mənfi işarəsini yazırıq, modullarını toplayırıq, mənfi 6000-i modul edir, müsbət 6000, üzərinə gəlirik mənfi 3400-ün modulu, müsbət 3400. Topladığı da edir 9400. Qabağını da mənfisini yazırıq. Yəni mənfi 9400 cavabımız. Keçək B bəndinə. B bəndində verilib. Mənfi 30084 üzərinə gəlsin. Mənfi 3214 üzərinə gəlsin. Mənfi 6786. Bizə əlverişli olacaq. İkinci və üçüncü ədəd toplama. Çünki sonluqları tam yuvarlaq ədəd verir. Gəlin yazaq birinci ədədi öz yerində. 30084. Üzərinə gəlsin. Mənfi. Mənfi 3214 ilə toplayacaq. Mənfi 6786. Rahat yazaq. Yəni mənfi işarəsini qoyuruq qarşısına. 3214. Mənfi 3214-ün modulu edir. Müsbət 3214. Üzərinə gəlsin. Mənfi 6786-ın modulu edir. Müsbət 6786. Yəni mənfi 30084 üzərinə gəlsin. Toplayırıq, edir 10000, mənfisini də qoyuruq, mənfi 10000. Yəni, indi eyni. Mənfi 2 mənfi ədəd topladıqda mənfi işarəsini yazırıq. Onların modullarını toplayırıq. Hər ikisində modulu müsbət olur. Yəni, 30084 üzərinə gəlsin 10000. Bu da edir mənfi 40084. Keçək C bəndinə. C bəndində verilir mənfi 8083, üzərinə gəlsin mənfi 4517, üzərinə gəlsin mənfi 1000. Bizə əlverişli olacaq birinci və ikinci ədəd toplama. İki mənfi ədəd toplayanda mənfi işarəsini qoyuruq qarşıya, onların modullarını toplayırıq. Yəni mənfi, mötərəzədə mənfi 8083-dən modul çıxır, müsbət 8083. Üzərinə gəlsin 4517. 17. Üzərinə gəlsin mənfi 1000. Mötərizənin 2 verir bizə 12600. Mənfi işarəsini yazırıq qarşıya, yəni mənfi 12600. Üzərinə gəlsin qaldı, kənarda qalan mənfi 1000. O da edir. Yəni 2 eyni mənfi ədəd verilib, onun mənfi işarəsini atırıq qarşıya. Modullar nə çıxır? Müsbət çıxır ikisinin də. Yəni 12600 üzərinə gəlirik 1000, qarşıda mənfi işarəsi, mötərizənin 2 verir 13600, mənfi işarəsini yazırıq, mənfi 13600 edir cavab. 1-0-6 yazıq. Çevəndən də bizə 4 tənə mənfi ədəd verilir, bunlardan bizə əlverişli hansı olar? Birinci və ikinci ədəd toplama daha əlverişli olar. Üçüncü ilə dördüncünü toplama daha əlverişli olar. Gəlin toplaya, iki mənfi ədəd toplaya. Birinci ilə ikinci nəzər yetirək. Mənfini yazırdıq kənarda. Modullarını toplayırdı bir mötərəzənin içində. 56.560.923 ədədinin modulu mənfidir. Müsbət çıxır moduldan. Edir 56.560.923 üzərinə gəlsin. Həmçinin diğer ədədində modul müsbət çıxır. Üzərinə gəlsin. Digər iki ədədi ilə eyni qaydada toplayırıq. Mənfisini yazırıq kənarda. Mötərizənin içində modullarını hesablayırıq. Mənfi digər ədədlər modulları müsbət çıxır hər ikisində.
Diğer ədəddən də modul müsbət çıxır. İndi birinci mötərizənin 2 verir bizə 89.999.930. Mənfisini də yazırıq kənarda. Toplayırıq onu diğer mötərizədən çıxan ədədlə. Diğer mötərizənin də 100 milyon eləyir cavabı. Toplayırıq yəni mənfi 100 milyon ilə. İndi yenə 2 dənə mənfi ədəddir. Topladıqda mənfisini qarşıda yazırıq. Mötərizənin içində ədədlərin modullarını toplayırıq. Mənfi ədədlər bir modullarından müsbət çıxır. Üzərinə gəlsin 100 milyon. Mənfi işarəsi qalır kənarda. Topladığı edir 189 milyon 999.930. Beləliklə, üçüncü çalışmanı da bitirdik. Keçək dördüncü çalışmaya. Dördüncü çalışma, mənfi ədədlərin toplanması qaydasından istifadə etməkdə xərclənmiş ümumi məbləği hesablayın. Xərclərin miqdarı mənfi işarə ilə göstərilə bilər. A bəndində deyilir ki, yanvar ayındakı xərc 333 manat, fevral ayındakı xərc isə 432 manatdır. Bizə deyilir ki, xərclərin miqdarı mənfi işarə ilə göstərilə bilər. Gəlin, bunları mənfi işarə ilə göstərək. Yanvar ayında neçə deyir? 333 manat. Yəni, mənfi 333 üzərinə gəlsin. Fevral ayında nə qədərdir? 432 manat. Mənfi 432 manat. İki mənfi ədəd toplayanda mənfi işarəsini atırıq qarşıya. Ədədlərin modullarının bir mötərizə içərisini toplayırıq. Mənfi 333 modulu edir. Müsbəti 333. Toplayırıq. Mənfi 432-nin modulu. Müsbət 432. Mənfi qalır qarşıda. Mötərizənin içidir. 765. Yəni, cavab mənfi 765-dir. B bəndinə baxaq. B bəndinə deyilir ki, birinci rübdəki xərc 2434 manat, ikinci rübdəki xərc 4532 manat. Mənfi ilə göstərilə bilər deyil daxilimizə. Yazırıq, mənfi 2434 üzərinə gəlsin, mənfi 4532. Yenə eyni qayda ilə iki mənfi ədəddir. Mənfini qarşıya atıb, mötərizənin içərisində modullarını toplayırım ədədlərim. 2434 eləyir. Mənfi ədədin modulu, deyəni mənfi 4532-dir, modulu müsbət 4532-dir. Mötərizənin içində bərabər mənfi işarəsini qoyuruq, mötərizənin içində idi 6966. C bəndində keçək. C bəndinə baxaq. C bəndinə deyilir ki, birinci və ikinci rübdəki xərc birlikdə 9 milyon manat, 3 və 4-cü rübün hər birindəki xərc 4-də 1 milyon manatdır. Birinci və ikinci rüb birlikdə verir 9 milyon manat. Yazar, mənfi ilə göstərir. 9 milyonu yazaram. Qeyd etdik 9 milyonu. İndi bizə deyir ki, 3-cü və 4-cü rübün hər birindəki xərc 4-də 1 milyon manatdır. 4-də 1 milyon nədir? 4-də milyonun 4-də 1 hissəsi. Haftada nə edirdik? 4-də 1-ə vururduq. O da edir 25 milyon. Daha doğrusu 250 min. 5-6. Bəli, indi birinci rübdəki xərc, birinci və ikinci birlikdə verilib bizə neçə? 9 milyon. İndi biz 3-cü və 4-cü rübün hər birini tapdıq. 250 min. Toplayırıq bir dəfə. 3-cü rüb üçün yazırıq 250 min. Bir dəfə də 4-cü rüb üçün yazırıq 250 min. Rahat olsun deyə bizə 9 milyon saxlaya. Mənfi 250 minlə, mənfi 250 minlə toplaya. İki mənfi də topladıqda mənfini atırıq mötərizənin xaricinə. Modullarını toplayırıq mötərizə içərisində. Mənfi 9 milyon. Üzərinə gəlsin. O da edir mənfi 500 min. Yenə 2 mənfi ədəddir. Mənfini atırıq qarşıya. Modullarını toplayırıq. Mənfi 9 milyon edir. Müsbət 9 milyon. Üzərinə gəlsin 500 min. O da bərabərdir. 900.
da beraberdir mənfisiyle 9.500.000. Keçek şeybendine. Şeybendine deyilir ki, birinci yarımildeki xərc 37.230 manat, ikinci yarımildeki xərc 21.445 manatdır. Bize de xərclərin miqdarı mənfi ilə göstərilə bilərdi. Göstərilir mənfi ilə 37.230 manat. Üzərinə gəlsin, ikinci yarımildeki xərc 21.445 manat deyilir. İki mənfi ədəddir. Mənfi yazırıq kənarda. Modulları mötərizə içərisində toplayırıq. Hər ikisinin modulu müsbət edir. Mötərizənin için topladığı deyilir 58.675. Mənfisini də yazırıq. O deyilir mənfi 58.675. Növbəti çalışmaya, yəni 5-ci çalışmaya baxaq. 5-ci çalışma verilmiş ədədləri 2 mənfi ədədin cəmi şəkildə göstərir. A bəndində verilir mənfi 25. Mənfisinə fikir vermədən düşünsək, 2 ədədin cəmi şəklində göstərə bilərik. 20 üzərinə gəlsin 5, 10 üzərinə gəlsin 15, 24 üzərinə gəlsin 1. Bunlardan istədiyimiz birini yaza bilərik. Çünki 2 mənfi ədədin toplanma qaydasında mənfini mötərizənin kənarına atıb, 2 müsbət o həmin ədədlərin modullarını toplayırdı. Yəni, eyni qayda ilə 25 ədədini toplamaq için 2 mənfi ədəd hansını seçə bilərəm? Məsələn, mənfi 20 üzərinə gəlsin, mənfi 5. Yoxlamaq için yenə mənfi işarəsi kənarda qalırdı. Mötərizənin içində 20 ilə 5-i toplayırdı. Bu da bərabərdir, mənfi 25-ə yenə. B bəndində verilir, mənfi 100. Mənfi 100-ü də eyni, mənfi 25-də etdiyimiz kimi bir neçə, daha doğrusu bir neçə üsulla iki mənfi ədədin cəmi şəklini göstərə bilərik. Onlardan birini yazan, sən göstərə bilərik, mənfi 50 üzərində gəlsin, mənfi 50. Yoxlamaq üçün də iki mənfi ədədi necə toplayırdıq? Mənfini atırdıq qarşıya, ədədlərin modulunu mötərizə içərisində toplayırdıq. Hər iki ədədin modulu müsbət 50 verir, bu da bərabərdir mənfi 100-ə. C bəndində verilir. Mənfi 99. Mənfi 99-u mənfi 95 üzərinə gəlsin, mənfi 4 kimi göstərə bilərik. Yəni deyirəm, bir neçə sonra göstərmirlər. Sadəcə biz ilk halımıza gələni yazırıq. İki mənfi ədəd topladıqda mənfi qarşıya atılır. Mötərizənin içində həmin ədədlərin modulları toplanır. O deyilir, mənfi 99. Şey bəndində verilir, mənfi 1000. Mənfi 1000-i göstərə bilərik. Mənfi 500 üzərinə gəlsin, mənfi 500. Yəni, mənfi qarşıya atılır. Mənfi 500-lərin modulu müsbət verir. Mötərizənin içərisini toplayırıq. O da bərabərdir mənfi 1000-ə. Seçək, növbəti D bəndidir. Mənfi 101 verilir. Mənfi 101-i göstərə bilərik. İlk halımıza gələn mənfi 100 üzərinə gəlsin, mənfi 1. 2 mənfi ədəddir, mənfisini atdıq qarşıya. Modullarından nə çıxır? Müsbət çıxır. Toplayırıq həmin modulları mötərizə daxilində. O da bərabər olur, mənfi 101-ə. Sonuncu bənddə verilir neçə? Mənfi 676. Bunu göstərə bilərik, mənfi 600 üzərinə gəlsin, mənfi 76. O da bərabərdir. Mənfi yenə qalır. Mötərizənin xaricində modullarını toplayırıq. Müsbət edir hər ikisinin. Beləliklə 5-ci çalışmanı da bitirdik. Keçək 6-cı çalışmaya. Çalışma altında deyir ki, cədvəli tamamlayın. A və B-nin qiymətlərinə ibarət olan cədvəl verilir. Bizə A ilə B-nin cəmini soruşur. Birinci sınıfına baxaq. Mənfi 8 üzərinə gəlsin, mənfi 12. İndiyə qədər etdiyimiz çalışmalardakı qaydadan istifadə edirik. Mənfini atırıq kənara, modullarını toplayırıq mötərizə daxilində. Modullar müsbət olur, mötərizənin içərisində edir 20, qabaqda da mənfi var, o da edir mənfi 20. Növbəti mənfi 89, üzərinə gəlsin mənfi 90. Mənfini saxlayırıq 89 üzərinə gəlsin 90. Mötərizənin içi bərabərdir 179-a. Qabada da mənfi var. Cavab mənfi 179.
Üçüncü def deyilir mənfi 22 ile mənfi 100. A mənfi 22 de, B mənfi 100 de, A plus B de yerine koyu kıymetleri. Mənfi 22 üzerinde gelsin mənfi 100. Mənfini atırıq kenara. Modullarını toplayırıq mötərizən daxilində. O da bərabərdir. Mənfi 122'ye. Dördüncü sütunda mənfi 430 A'nın kıymeti, B'nin kıymeti mənfi 14. Mənfi qalır qarşıda, 430 çıxır, mənfi də müsbət, mənfi 14'ün modulu müsbət 14, bərabərdir. Mənfi 444. Növbəti misala baxalım. Mənfi 738. Üzərinə gəlsin, mənfi 262. Mənfi qalır qarşıda, ədədlərin modullarını toplayırıq. Mənfidən çıxır müsbət 738. Üzərinə gəlsin, mənfi 262-dən moduldan çıxırıq. Müsbət 262. Topada da mötərizən 2 min edir. Qarşıda da mənfi var, cavab mənfi 1000. Deyəndə A'nın qiyməti 0, B'nin qiyməti mənfi 65 verilib. 0'lı ədəd topladıq, ədədin özünü verir. Elə cavab mənfi 65'dir. Daha sonra mənfi 78, üzərində gəlsin. Mənfi 88. Mənfini atırıq qarşıya. Modulda, daha doğrusu modulların mötərizə daxilində hesablayırıq. Mənfi 78'dən müsbət çıxır. Mənfi 88'dən müsbət 88 çıxır. O da edir 100. 176, 166 daha doğrusu mənfisiyle. Daha sonra mənfi 444 verilir. Üzerine gelsin. Mənfi 555. O da beraberdir. Mənfini atırıq. Modulları müsbət de her ikisini mötərizə daxilində hesablayırıq. Cəm beraber olur mötərizənin 2. 999'a mənfini de atırıq. Qarşıya da edir mənfi 999. Sonuncu misala baxalım. Mənfi 1900 verilib A'nın qiyməti. B'nin qiymətində verilib neçə? Mənfi 1100. Mənfi qalır qarşıda. 1900 olur. Mənfi 1900'ün modulu. Mənfi 1100'ün modulu olur. Müsbət 1100. Toplayanda edir 3000. Qarşıda da bir mənfi var. Cavab mənfi 3000. Altın çalışmanı da bitirdik. Keçək 7-ci çalışmaya. 7-ci çalışma. Ədədlərin cəmini ədəd oxunun köməyi ilə modelləşdirin. A bəndində verilib bizə. Mənfi 9. Üzərinə gəlsin. Neçə? Mənfi 7. Dərsin izahında da, yəni ədəd oxunun köməyi ilə biz izah etdik. Gəlin yenə bir ədəd oxu çəkək. 0-ı qeyd edək. Mənfi 9. Mənfi 9'un uşaqları üstündən mənfi 7 gəldi. Biz sol tərəfə doğru getməliyik. Bunu dərsin izahında da göstərdik. Yəni, mənfi 9 üzərinə gəlsin mənfi 7 olmalıdır burada. Yəni, mənfi 9'dan 7 vahid sola getməli. Yəni, mənfi 10, mənfi 11, mənfi 12, mənfi 13, mənfi 14, mənfi 15 və mənfi 16'ya bərabər olmalıdır. Həmçin, belə də yoxlaya bilərik. 2 mənfi ədədin. Modulun 2 mənfi ədədi daha doğrusu cəmin tapdığı da mənfini atırıq qarşıya. Ədədlər modulun mötərizə daxilində cəmləri. O da bərabər olur mənfi 16'ya. B bəndində verilib bizə mənfi 89 üzərinə gəlsin mənfi 2 bərabərdir. Bir ədəd oxunu çəkdik. 0-ı qeyd etdik. Mənfi 89. Tutalım mənfi 89 burada yerləşir. Üzərinə mənfi 2. Mənfi 2 gəldikdə, mənfi ədədlər 0-dan solda yerləşir. Həmçinin mənfi 2 gəldikdə 2 vahid sol tərəfə getməlidir. Yəni, cəmləyirik, üzərinə gəlirik mənfi 2. Mənfi 89-dan 2 vahid solda yerləşən ədəd mənfi 90 və mənfi 91-ə düşür. Həmçinin hesabladığında da görürük ki, mənfini atırıq qarşıya. 2 ədədin mənfi ədəd cəmləyəndə onların modulların cəmləyirik mötərizə daxilində. O da bərabərdir. Mənfi 91-ə. Keçək C bəndinə. C bəndində verilib. Mənfi 201 üzərinə gəlsin. Mənfi 6. Yenə də dokunu çəkək.
sıfır nöqtəsini qeyd edək. Mənfi 201 sıfırdan solda yerləşir bildiyimiz kimi. Mənfi 6 üzərinə gəlir. Üzərinə gəldikdə sol tərəfə doğru getməlidir. Üzərinə gəlsin mənfi 6-na. Yəni mənfi 201-dən biz 6 vahid solda yerləşəndə tapmalıyıq. Yəni mənfi 203, 204, 205, 206 və 6-cı düşür mənfi 207-yə. Elə cavabımız da hesablayanda mənfi natrə qarşıya modulları mötərizə daxilində cəmləyirik. Bu da bərabər olur mənfi 207-yə. Sonuncu bənd çevrəndən çevrilir. Mənfi 2009 üzərinə gəlsin mənfi 1. Ədəd oxunu çəkdik. Başlanıq nöqtə koordinat 0-ı qeyd etdik. Mənfi 1-0 artı olub burada. Mənfi 2009. Mənfi 2009 da 0-dan solda yerləşir. Üzərindən mənfi 1 gəldikdə bir vahid sola getməlidir. Yəni, üzərinə gəlməliyik mənfi 1-i. Bir vahid solda nə yerləşir 2009-dan? 2010. Elə hesablama apardıqda da mənfini atırdıq qarşıya. Mötərizənin içində modullarını cəmləyirik. Hər ikisi müsbətdə olur. Bu da bərabər olur. Qarşıda bir mənfi işarəsi mötərizənin daxilində bərabər olur 2010-a. Beləliklə, 7-ci çalışmaya da baxdıq. Keçək 8-ci çalışmaya. 8-ci çalışma modellərə əsasən ədədi ifadə qurun. Hər bölgə bir vahiddir. 1-ci modelə baxaq. Bizə verilib mənfi 300. Mənfi 300-ün üzərinə gəlib, harada hər bölgə bir vahiddir deyir. 1, 2, 3, 4. 4 vahid geri. Yəni, mənfi 4 gəlmədi ki üzərinə. Dərsin izahında da eyni bu cür idi. Yəni, bu tipdə izah verilmişdi ədəd oxu üzərində. Həmçinin burada da. Mənfi 300 ədədi verilib bizə. Bizə şərtdə deyir ki, hər bölgə bir vahiddir. Hər bölgə bir vahiddirsə, mənfi 300, 301, 302, 303 və 304-ə düşür. Yəni, mənfi 300 üzərinə gəlsin, hər bölgə bir vahiddirsə, 1, 2, 3, 4 üzərinə gəlsin, mənfi 4, o da bərabərdir. Mənfi qalır qarşıda, mötərizənin içində bu iki ədədə modulunu hesablayırıq. Mənfi 300-ün modulu müsbət 300, mənfi 4-ün modulu müsbət 4, o da bərabərdir. Mənfi 304, yəni mənfi 304 attım, yəni sola getdikdə, mənfi 300-ün üzərində mənfi 4 gəldikdə, nedir? Mənfi 304. Növbəti modeldə isə, haradansa hansı bir ədədin üzərinə 1, 2, 3, 4, 5, 6, 7 gəldikdə mənfi 58 edib. Yəni, 7 bölgə gəlin biz bunu sağa doğru sayaq, yəni mənfi 58-dən 7 vahid sağa ilərlətək. Həmin verilən ədədi tapmaq üçün nöqtəmizi mənfi 58-dən sağa, mənfi 57, mənfi 56, mənfi 55, mənfi 54, 53, mənfi 52 və mənfi 51-ə gəlib düşür. Yəni, mənfi 51-in üzərinə 7 vahid gəlib ki, sol tərəfə doğru, mənfi 58-ə gəlib həmin nöqtə. Yəni, mənfi 51 ədədi ifadə olaraq belə yazacaq. Mənfi 51 üzərinə gəlsin, mənfi 7. Mənfini atırıq qarşıya, bir xət çəkik. Ayrılsın bir-birindən. Mənfini atdıq qarşıya. Mötərizənin daxilində 51 ilə 7-ni toplayırıq. O da bərabər olur. Mənfi 58-ə. Növbət çalışmaya baxaq. 9-cu çalışma nöqtələrin yerinə buraxılmış ədədi yazın. A bəndində verilib. Mənfi 8 üzərinə gəlsin bilinmir. Bərabərdir mənfi 15-ə. Yəni, uşaqlar, mənfi 8-i neynə toplayanda mənfi 15 edir? Biz onsuda 2 mənfi ədədi toplayanda onun mənfisini əvvəl nəzərə almırdı. Mənfi mötərizənin kənarında qalırdı. Həmin bu iki ədədi modulunu toplayırdı. Yəni, 8-in üzərinə mənfiləri nəzərə almasa, 8-in üzərində neçə gəldikdə 15 edir? 7 gəldikdə. Həmçinin mənfi 8-in üzərində də mənfi 7 gəldikdə mənfi 15 edir. Yəni, cavabımız birinci boşluqda mənfi 7 olur. Növbəti də deyilir ki, mənfi 4 üzərinə gəlsin. Nöqtələr bərabərdir mənfi 6-ya. Yenə eyni ilə mənfi ədədlər necə toplayacaqdik biz? Mənfiləri nəzərə almadan, mötərizə daxilini toplayıb, kənarda mənfi yazırdı qarşıda. 4-ün üzərinə 2 gələndə 6 idi. Elə mənfi 4-ün üzərinə mənfi 2 gəldikdə də mənfi 6 idi. 902 verilib, 92 verilib, üzərinə gəlsin nöqtələr bərabərdir, 201. Mənfiləri nəzərə almasa, 92-nin üzərinə 109 gələndə 201 edir. Onda mənfi 92 ilə mənfi 109-u toplasaq, mənfi 201 edəcək. Daha sonra nöqtələr nöqtə üzərinə gəlsin, 221 bərabərdir 221-ə. Deməli,
Elə ədəd varmı ki, onu özü ilə toplayan, elə özünə bərabər olsun. Orada sıfırdır. Sıfır ilə 220, mənfi 221 toplayanda edir. Elə mənfi 221. Daha sonra verilib. Nöqtə nöqtə üzərinə gəlsin. Mənfi 17 bərabərdir mənfi 71-ə. Nə ilə 17-ni toplayanda 71 edir? Bunu tapmaq üçün 71-dən 17-ni çıxa bilərik. O da edir 54. Qarşıya da bir mənfi yazırıq. O da edir mənfi 54. Biz yəni bu topladıqda da mənfiləri nəzərə almasaq. 54-ün üzərinə 17 gəldi edir 71. Qarşıya da bir mənfi atırdı axı iki mənfədin toplanmasında. O da edir mənfi 71. Mənfi 612 üzərinə gəlsin. Nöqtələr bərabərdir mənfi 613-ə. 612-nin üzərinə 1 gəldikdə 613 edir. Qarşısına da mənfisini atırıq. Yəni mənfi 612 ilə mənfi 1-i toplayanda elə mənfi 613 edir. Çalışma 10. Cəmi əlverişli yolla hesablayın. A variantında bizə bir neçə mənfi ədəd verilib və bu cəmi əlverişli yolla hesablamaq tələb olunur. Əlverişli yolla hesablamaq üçün biz nələri birlikdə toplaya bilərik? Mənfi 22 ilə mənfi 178 ilə. Çünki baxdıqda sonluqları 0 verir. Gəlin, qarışdırmamaq üçün altına xətt çəkək. Daha sonra mənfi 15 ilə mənfi 185-i toplaya bilərik. Üçüncü verilib mənfi 77. Mənfi 77 ilə biz əlverişli 123, mənfi 123-i toplaya bilərik. Daha sonra mənfi 64 verilib. Onu nə ilə toplaya bilərik? Mənfi 136. Axıra qalır mənfi 56 ilə. Mənfi 144. İndi gəlin mötərəzələrlə aynı şəkildə yazaq. İlk öncə biz dedik, mənfi 22 ilə neçəli? Mənfi 178-i toplayırıq. Mənfi 22 ilə mənfi 178 necə toplayırıq? Mənfini atırıq qarşıya. Mötərəzənin içində modullarını toplayırıq. Müsbət 22, üzərinə gəlsin 178. Növbətinə baxaq. Mənfi 15 ilə mənfi 185. Mənfini atırıq qarşıya, modullarını toplayırıq mötərəzə içərisində, 15 üzərinə gəlsin 185, üzərinə gəlsin 3-cü 77, 123 mənfisi ilə, üzərinə gəlsin mənfi, mötərəzədə modullarını cəmləyirik, 77 üzərinə gəlsin 123, üzərinə gəlsin 64 ilə mənfi, mənfi 136, mənfini atdıq. Mənfi 64-ün modulu müsbət 64, mənfi 136-ın modulu müsbət 136. Son olaraq qaldı mənfi 56 ilə mənfi 144. 56 modulları müsbət edir. İndi birinci mötərizdən başlayaq. Mötərizənin içi 22 ilə 178 edir 200, qarşıda bir mənfi var, yəni mənfi 200. Üzərinə gəlsin. İkinci mötərizəni toplayanda da 15 ilə 185 verir 200, yəni mənfi 200. Qabaqdakı mənfini də nəzərə alırıq, yaddan çıxarmırıq. Üçüncü mənfi 77, daha doğrusu mənfiyə baxmırıq. 77, 123, 200 verir. Mənfisi də var qarşıda, mənfi 200. Dördüncü mötərizədə mənfi 200 verir. Son mötərizədə də 56 ilə 144 toplayanda 200 verir. Qarşıdakı mənfini də yazırıq, mənfi 200. 5 dənə mənfi ədəd aldıq. Mənfisini atırıq qarşıya. Eyni 2 ədədin toplanması kimi 5 dənə mənfi ədəd toplayanda mənfini qarşıya atırıq. Ədədlərin modullarını mötərəzə içərisində hesablayırıq. Mənfi 200-dür hamısı. Modullar olacaq müsbət 200. 5 dənə müsbət 200 yazırıq. Cəmləyəndə edir bunları 1000. Qarşıda da bir mənfi var. Cavab mənfi 1000. Keçək B bəndinə. B bəndində verilib. Mənfi 19 üzərinə gəlsin, mənfi 18 üzərinə gəlsin, mənfi 17. Nöqtə nöqtə sonuncu ədəd mənfi 1. Gəlin biz bu verilən ifadəni daha açıq şəkildə yazaq, hesablaya bilək deyə. Yəni mənfi 19-dan mənfi 1-ə qədər olan ədədləri toplamalıyıq biz. Mənfi 17, sonra gəlir mənfi 16, mənfi 15, mənfi 14. Mənfi 13. Tam mənfi 1-ə qədər yazırıq bunları. Çalışma 10-un B bəndinə baxaq. B bəndində verilib bizə mənfi 19-dan mənfi 1-ə. İndi nə ilə nə toplasaq daha əlverişli olar. Mənfi 19-dan mənfi 1-i toplayanda edir mənfi 20.
yani daha doğrusu aklı sıfırından kurtarır diye daha elverişli olacak. Yani mənfi 19 üzerine gelsin, mənfi 1. Yani bir defa elə hesabı yapılarım. Bizim için de kısa olsun. Mənfi 19 ile mənfi 1'i toplayanda mənfini nəzərə almırıq. Modullarını toplayıb mənfi yazırıq. 19'un üzerine 1 geldi. 20. Karşıda bir mənfi var. Yani mənfi 20. Üzerine gelsin. Mənfi 18 ile mənfi 2'ni toplasa əlverişli olacak. Çünkü sonda o sıfırda. 18 ile 2'ni toplaya modulları müsbət deyini 20. Karşıda da bir mənfi atan. Mənfi 20. Daha sonra mənfi 17 ile 3'ü toplasa əlverişli olacak. Mənfi 17 ile 3'ü necə toplayırdı? Müsbət, yəni modullarını toplayırıq. 17 ile 3'ü toplayan edirik 20. Karşıda bir mənfi atırıq. Yəni bu da edir mənfi 20. Mənfi 16 ile mənfi 4'ü toplayanda da edir mənfi 20. Mənfi 15 ile mənfi 5'ü toplayanda. Mənfini nəzərə almayaq. 5 ile 15, 20. Karşıda bir mənfi atan, mənfi 20. Mənfi 14 ile mənfi 6'ını toplayanda. Mənfiləri nəzərə almadan toplasaydır 20. Bir mənfi de karşıya atırıq, mənfi 20. Mənfi 13 ile mənfi 7'ini toplayaq. O da edir 13 ile 7, 20. Karşıya da bir mənfi var idi bizdə, o da edir mənfi 20. Daha sonra nə qaldı? Mənfi 13 ile topladıq. Mənfi 12 ile 8'i toplasa əlverişli olacaq. Edir 20. Karşıda da bir mənfi var, mənfi 20 bu da. Qaldı. Mənfi 11 ile 9 müsbətdən topladıq. Yəni modullarını toplayan da edir müsbət 20. Karşıda da bir mənfi yazırıq qaydaya uyğun. Və mənfi 10 qaldı burada. İndi tapdığımız ədədləri yenə gəlin. Hamısı mənfi ədəddir. Modullar toplayaq. Mənfini kənara atıq. 2, 3, 4, 5, 6, 7, 8, 9 dənə 20 yazırıq. Üzərinə gəlsin. Mənfi 10. Mənfi yazmadıq müsbət. Çünki modulu nəzərə alırıq. Mötərəzənin için topladığı da edir 190, karşıda da bir mənfi var idi, cevab mənfi 190 edir. D bəndinə də baxdıq, keçək C bəndinə. C bəndinə verilib, mənfi 999 üzərinə gəlsin, mənfi 998 üzərinə gəlsin, mənfi 997, gedir mənfi 991'ə qədər. Gəlin yenə bunu növbət daha öncəki bənddə etdiyimiz kimi açıq yaza toplayabilməyimiz üçün 97'dən 91'ə qədər ədədləri. Yəni, mənfi 996 üzərinə gəlsin, mənfi 995 üzərinə gəlsin, mənfi 994 üzərinə gəlsin, mənfi 993 və mənfi 992 və son olaraq üzərinə gəlsin, mənfi 991. Açıq aydın yazdıq toplamanı. İndi, hansıları toplasa əlverişli olar deyəndə. Baxmalıyıq ki, sonluqları sıfır olsun cəmiyyəndə. Mənfi 999-da mənfi 991-i toplayanda. Sonu sıfır qutarır, sıfırla bitir cəmi. 998-də 992-ni cəmiyyəndə, 997-də 992 cəmiyyəndə, 996-də 994-ü cəmiyyəndə və 995-də qalır. Yəni, mənfi 999 və mənfi 991 necə toplayırıq? Mənfini atırıq qarşıya, modulların mötərizə daxilində toplayırıq. Üzərinə gəlsin. Mənfi 998 də dedik. Neçəni toplayırıq? Mənfi 992. Mənfini atdıq qarşıya, modulların toplayırıq mötərizənin daxilində. Üzərinə gəlsin. 997 ilə 993 mənfini atdıq. Açdığım ötürəcəni modulları nə eləyir? Müsbət eləyir. Yazırıq modullarında. Üzərinə gəlsin. 996-nı yazdıq. Yox, 996. Yenə mənfini atırıq. Neyini toplayırdıq onu? 994 ilə. Mənfini atdıq. Modulunu yazırıq. 996 üstəyə 994. Və sonra üzərinə gəlsin. Mənfi 900. Buradan yer çatmadı. Tərəfdən yazaq. Mənfi 995. O da bərabər olur. 991 ilə 999 toplayanda edir mənfi 1990. Həmçinin 998 ilə 992 ilə toplayanda edir mənfi 1990. Növbət neçə verilib bizə? 997 ilə 993. Bu da edir mənfi 1990.
Dördüncü 996'dan 994. Bu da edir 1990. Mənfisi ilə həmçinin. Sonra neçə qalıb? Mənfi 945. Üzərinə gəlsin. Mənfi 995 daha doğrusu. 5 dənə mənfi ədəd tapdıq. 2 dənə mənfi ədədi necə toplayırdıq? Mənfini atırdıq mötərizənin xaricinə. Modulların bir mötərizə içərisində hesablayırdıq. Atdıq mötəriz, mənfini daha doğrusu, mötərizə xaricinə. Modullarını hesablayaq. Mənfidir, modulu müsbət olacaq. Həmçinin digər ədədlər də mənfidir. Modulları müsbət 1990 edir. Modulu. Mənfini saxlayırıq olduğu kimi. Mötərizənin için toplayan da edir. 8955. Yəni cavabımız mənfi 8955 oldu. Belə ki, onun çalışmanın da sonuna çatdıq. Keçək 11-ci çalışmaya. 11-ci çalışma cədvəli tamamlayıb. Gördüyümüz kimi bizə A ilə B-nin hər birinin 5 qiyməti verilib. 5 mənfi qiyməti. Və bizə A plus B cəmini, mənfi A plus B cəmini, mənfi A plus mənfi B cəmini soruşur. Yəni, ilk öncə A plus B, yəni birinci üstünə baxaq. İki mənfi ədədi necə toplarım? Məsələn, A verilib mənfi 12, B verilib mənfi 67. Mənfi 12 üzərinə gəlsin, mənfi 67. Mənfi 67. Mənfini atırıq qarşıya, modullarını toplayırıq. Yəni, 12 üzərinə gəlsin 67. O da bərabərdir 9, 79-a. Yəni, mənfi 79-a. İndi, növbəti ikincidə verilib. İkinci sətirdə A mənfi 32 verilib. B neçə verilib? Mənfi 52. Mod, yenə mənfini atdıq qarşıya modullarını toplayırıq. Bu da bərabərdir. 4, 84, mənfi 84. Çünki mənfi 78 ilə neçəni verib bizə? Mənfi 65. Eyni qayda ilə mənfini atırıq. Modulların bir mötərizə daxilini toplayırıq. Mənfi 143. Dördüncü mənfi 652 üzərində gəlmişsin. Mənfi 1122. Yenə eyni qayda ilə mənfini atırıq qarşıya. Modulları bir mötərizə daxilində cəmləyirik. Mənfimiz qalır. Mötərizənin içidir 1874. Cavab da mənfi 1874. Sonuncunu da hesablayaq. Sonuncuda da verib mənfi 988273, B də verib 273, B də verib mənfi 763553. Toplayaq mənfi 988273 üzərinə gəlsin. Mənfi 763553. Nə dedik? Mənfini atırdıq qarşıya. Mötərizənin içində modullarını hesablayırdıq. Modulları hər ikisi müsbət çıxır. 273 üzərinə gəlsin. 763553. Rahat olsun deyə gəlin alt-alta hesablayaq. 988273 üzərinə gəlsin 763553. 3 ilə 3-ü cəmləyirik 6, 1 yadda. 7 ilə 5-i cəmləyirik 12, 1 yadda. 5-in üstündəki gəldi 7 yadda 1, 8. 8 ilə 3, 11, 1 yadda. 6 ilə 8, 14, o da 1, 15, 1 yadda. 7 ilə 9, 16, o da 1, 17. Cavabımız 1.751.826-dır. Daha doğrusu, biz bu cavabı mötərizənin içində hesabladıq. Qarşıdakı mənfi qalır. Cavabımızı köçürürük. 1.751.826. İndi bizdə növbəti sütunda soruşur. Daha doğrusu söyləyir ki, mənfi A plus B cəmini tap. Lövhəni təmizləyib keçək ona. Mənfi A plus B cəmi necədir? Biz A plus B cəmini tapmışıq. Məsələn, birincidən A plus B cəmi bizdə mənfi 79-dur. Mənfi, mənfi 79. Mənfi, mənfi biz bilirik ki, müsbət verilir. Yəni, cavabı 79 olacaq bunun. Digərində həmçinin eyni ilə mənfi 84. A plus B cəmini hazır tapmışdır mötərizənin üçün. Qarşıda da bir mənfi var. İki mənfi, cüt mənfi bərabər olur müsbətə.
Yəni cavab 84 olur. Daha sonra mənfi 143. Mənfi 143 olacaq. O da 2 mənfi verir müsbət. Cavab 143 edir. Daha sonra 1874 verilir. Mənfi 100, 1874. Bilirik ki, 2 mənfi, yəni mənfi verir müsbət. 1874. Sonuncuda da tapmışdıq biz 1751826-nı mənfi. Bu tapdığımız cavab bizim mötərizənin içidir. Qarşıda da bir başqa mənfi olduğuna görə olur qarşıda 2 dənə mənfi. Və həmin 2 dənə mənfi də bizə müsbət verir. Cavabımız -1751826 olur. Sonuncu sütuna da baxaq. Sonuncu sütunda isə mənfi A üzərinə gəlmişsə, mənfi B. Biz A ilə B-nin cəmini tapdıq. Gəlin birincidən baxaq. Mənfi A, mənfi 12. Bizdə A-mız da mənfi olduğuna görə bir mənfi özündə var 12-nin, bir də A-nın qarşısında. Mənfi 12 üzərinə gəlsin. Yəni, mötərizə yazsa qarışmasın. Mənfi 67. Bayaq da söylədiyimiz kimi 2 mənfi verir müsbət. Yəni, 12 üzərinə gəlsin 67. O da bərabər olur 79-a. Şifahid edə bilərik əslində. Mənfi 32, mənfi 52 də alınan bir. Bizdə mənfi adır. Yəni, mənfi 32. Yəni, yazsın. Mənfi 32 üzərinə gəlsin. Mənfi 52. 2 mənfi nə etdi? Müsbət 32. 2 mənfi nə etdi? Müsbət 52. Toplayanda da edir 84 müsbət. Üçüncüdə mənfi 78 idi. Mənfi adır. Bir mənfi şərtdə verilən mənfi. Bir mənfi isə A-nın qiymətindəki mənfidir. Həmçinin bu qayda B üçün də doğrudur. Bir mənfi verilən B-nin mənfisidir. Bir mənfi də B-nin qiymətinin mənfisidir. O da edir 78, mənfi müsbət verdi, mənfi müsbət verəcək, 65, cəmlədik deyilir 143. Yəni, cavabımız müsbət 143 etdi. Daha sonra, mənfi adı, mənfi 652 üzərinə gəlsin, mənfi 1122. Mənfi hər ikisində də müsbətə çevirir. Verilən ədədə 652 olur. İkincisi də 1122 olur. Cəmi də bərabər olur 1874-də. Yəni cavabımız 1874-dür. Sonuncu 988273 mənfidir. Bir mənfi də şərtdə verilib bizə. Digərləri ki, müsbətə çevrilir. 273 üzərinə gəlsin mənfi. -763553. Dedik, digər misallarda da mənfilər müsbətə çevrildi cüt sayda olduğu üçün 788273 üzərinə gəlməsin qalır 763553. O da bərabərdir. Toplamamıza ehtiyac yoxdur. Artıq toplamışdıq. Bir də alt-alta toplamayaq. O da cavab edir 1751826. Bilək ilə 11-ci çalışmanı da bitirdik. Keçən növbəti çalışmaya. Çalışma 12-də deyilir ki, A bəlinə baxaq. A mənfi 23, B mənfi 9, C mənfi 33 olarsa, A plus B plus C ifadəsinin qiymətini hesablayın. Yerinə qoyub hesablayaq. A plus B plus C. A mənfi 23-dür. Mənfi 23 üzərinə gəlsin. B neçədir? Mənfi 9 üzərinə gəlsin. C neçədir? Mənfi 33. Qaydada dediyimiz kimi, mənfi ədədlər toplayarkən mənfini nəzərə almadan qarşıya atırıq. Mötərizənin içində həmin verilən ədədlərin modullarını cəmləyirik. Yəni, mənfi 23-ün modulu müsbət 23, mənfi 9-un müsbət 9, mənfi 33-ün müsbət 33. Mənfi qalır qarşıda, mötərizənin içi bərabər olur 65-ə. Yəni, cavab mənfi 65-dir. Bir bəndində isə A verilib bizə mənfi 99. B verilib neçə? Mənfi 12. C də verilir, mənfi 903. Deməli, indi yenə A plus B plus C cəmini tapmalıyıq. A-nın qiyməti mənfi 99. Üzərinə gəlsin B-nin qiyməti mənfi 12. Üzərinə gəlsin C-nin qiyməti mənfi 903. Yenə bayaq etdiyimiz ki, mənfini atırıq. Qarşıya modulları mötərizə daxilində cəmləyirik.
99 üzerine gelsin, 12 üzerine gelsin, 903. O da beraberdir. Mənfi qalır qarşıda. Mötərizəni daxil edir. 1014. Cevabda mənfi 1014. C bəndinə baxaq. Biri C bəndində. A beraberdir mənfi 44. B beraberdir mənfi 20. C də beraberdir. Neçə? Mənfi 87. İndi. A plus B plus C cəmi. Yazırıq. Mənfi 44 üzərinə gəlsin mənfi 20. Üzərinə gəlsin neçə? Mənfi 87. Seynin qiymətini. Mənfini atdıq. Qarşıya mötərizə açırıq. Mötərizən daxilində A, B, C-nin verilən qiymətlərinin modullarını yazırıq. Mənfi 44-ün modulu neçə edir? Müsbət 44, mənfi 20-nin müsbət 20, mənfi 87-nin müsbət 87. Mənfi qalır qarşıda. Mötərizən daxilindəki ifadə edir. 151, cavab mənfi 151. Gəl növbəri təmizləyib. Ç bəndinə baxaq. Ç bəndində A bizə verilib mənfi 2002, B-nin qiyməti mənfi 8162, C-nin qiyməti mənfi 92635. A plus B plus C cəmi. A-nın qiyməti nədir? Mənfi 2002. B-nin qiyməti nədir? Mənfi 8162. C-nin qiyməti nəyə bərabərdir? Mənfi 92635. Həmçə ki qayda ilə, həmçə necə etdi? Atdıq mənfini qarşıya. Ədədlərin modullarını bir mötərizə daxilində topladı. Mənfi 2002 modulu müsbət 2002, mənfi 8162-nin moduldan çıxır, müsbət olur 8162. Üzərinə gəlirik. Mənfi 92635-dən modul müsbət çıxır. Üzərinə gəlirik 92000 daha doğrusu 635. O da bərabərdir. Mənfi qalır qarşıda. Mötərizənin içində edir 102799. Mənfi də qarşıda olur. Cavab da mənfi 102799-a bərabər olur. Keçək sonuncu çalışmaya. 13-cü çalışma. A bəndində deyilir ki, onun üçün mənfi 1008-dən kiçik, mənfi 1011-dən böyük tam ədədlərin cəmini tapın. Biz bunu uşaqlar həm şifahi baxa bilərik, həm də ədəd oxuna baxa bilərik. Gəlin ədəd oxu üzərində baxaq, bizə rahat olsun, tam görə bilək deyə. Ədəd oxunu qeyd etdik. 0 başlanıcı nöqtəsi. Mənfi 1008-i qeyd edirik. Mənfi tutan mənfi 1008 burada yerləşir. Və mənfi 1011. Mənfi 1011. Biz bilirik ki, mənfi 1008 böyük olduğu üçün mənfi 1011-dən daha da 0-a yaxın yerləşəcək. Beləliklə, mənfi 1008-dən kiçik. 1008-dən kiçik ədədlər solda yerləşir bildiyimiz kimi. Mənfi 1011-dən böyük ədədlər isə sağ tərəfdə yerləşir. Yəni, bu 1011 ilə 1008-in arasında yerləşən ədədləri tapmalıyıq. Gəlin, bir vahid artıraq. Mənfi 1008-dən sonra neçə gəlir? Mənfi 1009, daha sonra gəlir mənfi 1010. Yəni, bizə məlum olmayan ədədlərdən biri mənfi 1009-dur, digəri isə mənfi 1010-dur. Bizdən də bu ədədlərin cəmini tap deyir. Mənfi ədədləri necə cəmi deyirdik? Mənfini atdıq mı qarşıya? Modullarını mötərizə daxilində toplayırıq. Mənfi ədədin modulu edir. Müsbət 1009, üzərinə gəlsin müsbət 1010. O da bərabərdir. Mənfi qalır qarşıda. Mötərizəni daxil edir 2019. Yəni cavab mənfi 2019-dur. Keçək B bəndinə. B bəndinə söylənilir ki, mənfi 600 və mənfi 594 ədədlər arasında yerləşən tam ədədlərin cəmini tapın. Xəyalımızda qursaq bunu ədəd oxu üzərində. Mənfi 659 sıfırdan solda yerləşir və mənfi 600-də mənfi 594, daha doğrusu 594-dən solda yerləşir. Yenə də quraq, aydın olsun amıya. Sıfır başlanıcı nöqtəsi, mənfi 594 və mənfi 600. Bizə söylənilir ki, bu iki tam ədəd arasında yerləşən tam ədədlərin cəmini tapın. Bu ədədlər arasında hansı ədədlər yerləşir? 594-dən sola doğru bir vahid bir vahid addımlayan mənfi 595, daha sonra gəlir mənfi 596, daha sonra mənfi 597, sonra gəlir mənfi 598, daha sonra gəlir mənfi 599. Mənfi 600-ü götürməli, çünki bu ədədlər arasında yerləşən deyil. Mənfi ədədlərini də toplama qaydasını biz bilirik, mənfini atırıq qarşıya. Mötərizənin içində ədədlərin modullarını toplayırıq. Mötərizənin içində modullarını tapmalıyıq. Bunu daha əlverişli üsulla da edə bilərik uşaqlar. Necə?
Biz bilirik ki, əlverişli sumu niyedir? Axırları 5 ile qutaran ədədlər var burada. Məsələn, mənfi 599 ilə biz mənfi 596'ını 95'i toplasaq daha doğrusu. Üzürlü sayın, mənfi 599 ilə mənfi 596'ını toplasaq, sonu 5 ile bitir. Həmçinin mənfi 597 ilə mənfi 598'i toplasaq, sonu 5 ile bitir. 595 olduğu kimi qalır. Mötəzədə 596 ilə 599 mənfi qalır. Modullar toplanır. Üzərinə gəlirik. Mənfi qalır. Modullar toplanır. 597 üzərinə gəlsin. 598. 595 olduğu kimi qalır. Mənfisini yazırıq. Mötərəzənin içindir. 1195. Növbətdə də mənfi qalır. Mötərəzənin içindir. 1195. 3 dənə mənfi ədəd tapdıq. 1195 ilə 1195 toplayanda edir 2390. Mənfi də var. Mənfi 2390. Üzərinə gəlsin. Mənfi 2390. 2 mənfi ədəd var. Mənfini yazırıq qarşıda. Modullarını toplayırıq. Yəni 595 üzərinə gəlsin. 2390. 595-in də üstünə 2390 gələndə edir. 2985 mənfisi ilə. P bəndinə də baxdı. Keçək sonuncu bəndə C bəndinə. Sonuncu bənddə C bəndində deyir ki, mənfi 20 və mənfi 12 ədədlər arasında yerləşən tam ədədlərin cəmini tapın. Gəlin bu ədəd oxu qurmadan yazaq. Mənfi 20-dən sağda, mənfi 12-dən solda olan ədədləri fikirləşin. Mənfi 20-dən dala qaytaq. Mənfi 19 üzərinə gəlsin. Mənfi 18 üzərinə gəlsin. Mənfi 17 üzərinə gəlsin. 16 mənfi 15, mənfi 14, mənfi 13, mənfi 12-ni götürmürük. İndi hansılarını toplasa biz üçün əlveriş olarsa onu 5-də qutarar. 19 ilə 16-nı, 18 ilə 17-ni yerdə qalan 3 ədəddə bir toplayarıq. Mənfi 19 ilə mənfi 16 bərabərdir. Mənfi qalır xaricdə. 19 ilə 16-nı toplayırıq. Üzərinə gəlsin. Mənfini ataq bayraq. 18 ilə 17-ni toplayaq. 15, 14, 13. Üçünü bir toplayaq. Mənfini ataq. 15 plus 14 plus 13. Modullarını hesablayırıq. Onun üçün müsbət olur. 19 ilə 16 edir. 35, mənfi 35. Üzərinə gəlsin. 18 ilə 17 edir. Mənfi 35. Üzərinə gəlsin. 15 üstünə 14, 39. Üstünə 12 gələndə 29, daha doğrusu üstünə 13 gələndə edir 42, mənfi 42, mənfini artıra qarşı 35, 35 edir 70, üzərinə gəlsin 42, bu da bərabərdir, mənfi qalır qarşıda, mötərizənin içi hesablanır, 112. Beləliklə, 13-cü bəndinə də son bəndin cavab, mənfi 112 etdim. Bugün biz sizin uşaqlar. Riyaziyyat dərsindən, 6-cı sinif riyaziyyat dərsindən səhifə 85 və 86-dakı mənfi ədədlərin toplanması qaydasına uyğun çalışma əllərinə baxdı. Ümid edirəm anlaşılıqlı oldu. Gələn dərslərimizdə görüşmək ümidi ilə sağ olun.